ce mănânc să rog. Ce crezi? Demeli, bizde kameranın Elton. Elton salam. Sen ve Sven ne de kamera nispetle? Kamera teknik ama. Kamera tekniki de Elton, mekanikti. Yani kamerayla bağlı ne varsa ona aitti. Bu kameranın modeli nedir? Red. Red Epic. Red Epic. Yani çünkü tiyatroda bakacağız film bu kamerayla seçilip yani kamerayı gösterdi. Kameranın bu kadrolara bakmayacağız, sonrasında üstünde. Bəli. Kameranın arkadaşı. Elton. Seçişlerin belə deyim də gedişatından razısan ya yox? Yaxşıdır. Yaxşıdır. Yani hiss elədiniz deyil tam yaxşıdır nə təbii. Yaxşıdır. Yani nə desin adam başqa. Baxın bu da bizdə davamiyyətə nəzarət eləyən deyil Dilarə. Dilarə boş olan vaxtlarını səmərəli dəyərləndirməklə məşğuldur. Dilarə hazırda kitab oxuyur. Dilarə bizə davamiyyətə baxır. Yəni davamiyyət nə olan şeydir? Tutaq ki, bir kadrda baxırız ki, aktyorun əlində siqaret var, sağ əlindədir və o onun sağ əlində qalmalıdır və yaxud da geyimi hansısa formadadırsa, növbəti kadrda da o yerində olması üçün Dilara özünə lazımı qeydləri aparır. Düzdür, Dilara? Düzdür. Dilara, mən istəyirəm ki, ilk növbədə sən oxuduğun kitabla bizi tanış eləyəsən, kitabı göstərəsən kameraya. Wolf Don Schizofrenik. Nə haqqındadır kitab? Nədən bəhs edir? Çox dərinə yetmir məncə. Yəni mövzusu sadəcə nədir? Trillerdir, psixologiya ilə bağlıdır. Bir həkimin və onun xəstələrinin başına gələn hadisələrdən baş verir ki, bir-birinə bağlılıqları var. Yəni hadisələr maraqlı gedir, yəni oxumağa dəyər. Düzdürdü, mən də dərinə getməyəydik. İndi mən istərdim ki, sən öz işinin özəlliklərindən də sırf bu setdə danışasan. Çünki mən bilən davamiyyət mövzusunda da sənin təcrübən var, həm də rejissor assistenti kimi Klapuşkada da təcrübən var. Yəni bu setdə nə cürdür? Sənin də dillər və qulaq asırlar, yəni yoxsa elə yola verirlər? Adətən çoxa qulaq asmırlar, o da ki, qınamaq düzgün deyil, çünki vəziyyətlə də bağlı olur, asılı olur ki, yəni dediklərimi eləmək mümkün olmur, yəni ardıcıllıqla bağlı. Amma əsasən olur, yəni bir kadrdan bir kadra keçəndə çalışıram ki, yəni görünən səhvlər gözə çarpmasın da belə deyək. Yəni örtbasdır eləmək olur belə deyək. Ən azı bir səhvlər görsəz, bir səhnədən başqa səhnə keçid eləyəndə onun məsuliyyəti Dilaranın üstündədir. Yəni çünki vəziyyəti də nəzərə alın ki, elə şeylər var ki, onları yəni düzəltmək mümkün olmur. Yəni Dilara Dilara deyirəm, bizim ümumiyyətlə izləyicilər və ya da söyüş sevən adamlar deyil, yəni söyməyəcəklər. Söyməkdir, yəni o mənada yoxdur, yəni. Yox, var belə insanlardır, xoşlayırlar, yəni söyüş söyməyə xoşlayırlar. Yəni səhv mütləq ki olacaq, yəni səhv tapmaq bizim millətdə yəni çox belə asan bir şeydir ki, nəsə gördünsə, burada səhv var, o mütləq ki olacaq, amma yəni demək istədiyim odur ki, Hollywood filmlərinə belə baxsan, oturub özüm belə baxanda nə qədər səhvlər tapıram. Ha, bu arada sən səhvlərimizə rejissorluğu qutarmışsan, nə ixtisasla rejissorluğu? Kino rejissorluğu bitirmişəm, bəli. Aktyorumuz da gəldi, mən gedim onu qrimə salım, sonra danışaq.